Ondan sonra nə iynəsi, nə dərmanı. Mən demək 14 gün karantində qalıb evin altında acından ölməliyəm. Gəncə şəhər sakini Əlizadə Elza şəhid ailəsidir. Elza xanım tək yaşadığını bildirir. Üstəlik koronavirusa yoluxduqdan sonra ona kömək etməyə heç kimin olmadığını deyir. Dövlətin, yerli hakimiyyət orqanlarının onun vəziyyətində olan köməksiz insanlara yardım etməməsindən şikayət edən şəhid ailəsinin müraciətini sizə təqdim edirik. Mənim bugünkü müraciətim devlet başçısı İlham Əliyevədir. Bildiyiniz kimi mən şəhid ailəsiyəm. Adım Elza, Əlizadə, Vəli qızı, Gəncə şəhərində oturum. Həm şəkər xəstəsiyəm, həm onkoloji xəstəyəm. Bir yandan da korona xəstəliyi tutdum. Damın altında tək qalmışam. 14 gün karantin veribsiz. Devlet başçısı İlham Əliyev, mən sizə buradan müraciət edirəm, sözümü deyirəm. Siz korona xəstələrinə dərmanlar verirsiniz. Mən görmədim. Mənə gəlmədi. Ondan sonra nə iynəsi, nə dərmanı. Mən demək 14 gün karantində qalıb evin altında acından ölməliyəm. Heç bir sosial güvəncəm də yox. Heç bir yerdən gəlir aylıq maaşım da yox. Heç bir şey də yox. Şəhid ailəsiyəm, şəhid bacısıyam da. Bir dəfə bir devlet adamı mənim qapımı döydü mü? Bu boyda dərmanlar verilir. Bir dənəsi gəldi mənə köməkli elədi mi? Əl attı mı? Yaxşı qonşunun yazığı gəldi. Gəldi bir iki üç dənə. O bu din qardaşlarımız var idi. Onlar dindarlar. Onlar biraz kömək elədi. Demək onlar olmasa maddi mənəvi olaraq mən evin altında acından ölməliyəm. Və bu devlet hardadır? İlham Əliyev, hökumətsiz, bəs siz hardasınız? Devletinin şəhid ailələrinin, qazilərin yanında olmasını istəyirəm, amma yoxdular. Artıq mən buna üsyan edirəm. Sonra da deyirsiniz şəhid ailələri şikayət edir. Qazilər şikayət edir, durduğumuz yerdə eləmirik. Demək ki, bizi məcbur edirlər. İcra hakimlərinin hamısına zəng eləmişəm, bir-bir işçilərinə xəbər vermişəm, mən bugündəyəm. Bir adamdan mən kömək görməmişəm.